İmkanları olmalıdır ki, sonra biz vətəndaşlardan bu qaydalara riayət etmələrini tələb edək. Ona görə bəzi hallarda sürücülər bu qaydaları kobudcasına pozurlar. Parking olan yerdə, maşınları münasib olmayan yerlərdə saxlayıb həm piyadalara maneçilik törədirlər, nəqliyyata problem yaradırlar. Ancaq kifayət qədər böyük imkanlar olmalıdır, yəni parking yerləri ki, sürücülər bu tələbləri biz irəli sürək ki, burada da heç bir qanun pozuntusu olmamalıdır. Və qanun qarşısında hamı bərabərdir və hamı bilməlidir ki, şəhərin nəqliyyatı həm insanların rahatlığıdır, həm bizim sağlamlığımızdır, havanın təmiz olmasıdır. Ona görə havanı, yenə də deyirəm, ən çox çirkləndirən nəqliyyat vasitələridir, xüsusilə tıxac olan yerdə. Tıxacın olmaması isə sizin əsas vəzifənizdir və aidiyyəti dövlət qurumları ilə siz bundan sonra da bu istiqamətdə fəal olmalısınız. Ona görə bu parkinglə bağlı soruşmaq istəyirəm, vəziyyət necədir və hansı addımlar gözlənilir bu il? Bunlar parkinglə əlaqədar biz beynəlxalq deməli bu istiqamətdə fəaliyyət göstərən məsləhət xidmətlərini cəlb eləmişik ki, Bakı şəhərinin parkingini nəinki bunun infrastruktur cəhətdən, eyni zamanda iqtisadi cəhətdən analiz olması, çünki şəhər zonalara bölünməlidir. Bunun gecə vaxtları var. Şəhərin tıxac vaxtlarında açıq belə deyək yolları analiz edib harda neçə yeraltı parkingmi, küçə parkingmi yoxsa xüsusilə bu molların və əsas insanların yaşadığı yerlərdə daha doğrusu modul parkinglərini tikilməlidir və onların tarifləri olmalıdır. Şəhər mərkəzinin tarifi fərqli qiymətdə olmalıdır, biraz da B zonası fərqli qiymətdə olmalıdır. Ondan əlaqədə biz fikirləşirik ki, ilin ilk yarısı yekunlaşacaq, onun nəticəsində artıq mən məruzə eləyəcəm və istiqamətləri birgə digər müvafiq orqanlarla hazırlayıb sizə təqdim edəcəyik.